Dövlət Departamentinin Yaşıl Kart adı ilə tanınan müxtəliflik immiqrasiya vizası proqramı ilə hər il dünya ölkələrindən 10 minlərlə insan Amerikada daimi yaşayış hüququ qazanır. Dövlət Departamentinin lotereya sistemi üzrə müxtəlif ölkələrin vətəndaşları arasında yaşıl kartı alan şəxslər müəyyən edilir. Proqram haqda daha ətraflı məlumat almaq üçün hüquq doktoru, Amerika Vəkillər Kollegiyasının üzvü vəkil İsmail Şaxtaktinskini studiyamıza dəvət etmişik. İsmail bəy, ən öncə bu lotereya, bu proqramda necə və kimlər iştirak edə bilər? Bu proqramda hər kəs iştirak edə bilər. Adətən Dövlət Departamenti hər il müəyyən edir hansı ölkələrin vətəndaşları iştirak edə bilməz. Bir neçə ölkə hansılardan ki, Amerikaya imigrantların illik sayı 50 mindən çoxdur, o ölkələrin vətəndaşları iştirak edə bilməz. Amma əlbəttə Azərbaycan heç zaman o siyasətdə olmur və adətən hər il Azərbaycan vətəndaşları müraciət edə bilər. Ümumiyyətlə, Azərbaycandan müraciət edən şəxslərin hansı hissəsi, nə qədər adam indiyə qədər bu lotereyanı qazanıb? Ən çox, maksimum neçə adam bu Green Card lotereyasını qazanıb? Sayını Azərbaycandan hesab etmək olmaz, amma adətən illik 85 min nəfər dünya boyu lotereyada qazanır və ondan bəziləri, misal üçün, müsahibədən keçmir, bəziləri müraciət eləmir, maraq göstərmir. 55 min ildə qanunla verilməlidir. Yəni, Green Card lotereyasında qazananlara sonunda Green Card verilib və daimi yaşayış statusu Amerikada verilməlidir. Ona görə 85 mindən əslində uduş olur, ondan 55 mini təxminən keçir. Son illər belə məlumatlar verilir ki, bəzi özəl şirkətlər müxtəlif şəxslərdən müraciətləri alır, lakin sonra nəticələri onlara bildirmir. Və bununla bağlı bizə də hətta məlumatlar gəlib çatıb. Siz necə bu hallar haqda məlumat almışsınızmı və belə halların qarşısını almaq üçün nə etmək lazımdır? Bəli, bu hallar haqda, düzün desəm, Dövlət Departamenti özü çox dəfələrlə öz publikasiyalar verir, öz web saytında və ümumiyyətlə e-maillə göndərir və biz də çalışırıq, yəni vəkillər kollegiyası, immiqrasiya vəkilləri Amerikada bu barədə məlumatlandıraq cəmaatı ki, çox fırıldaqla bu işləri görən şəxslər və şirkətlər adı ilə var. Yəni, onu bildirmək istəyirəm ki, Green Card lotereyası pulsuzdur, yəni orada heç bir rüsum yoxdur və çox sadə bir prosesdir. Orada sadə aplikasiyanı doldurmaq, yəni bioqrafik məlumat, ad, familiya, doğum ili, tarixi, uşaqların məlumatı. Onlar, yəni, ona heç kimə pul ödəmək lazımdır. Yəni, birinci məncə onun qarşısını almaq üçün gərək müraciətçilər onu başa düşsünlər ki, bu çox sadə bir prosesdir. Yəni, bioqrafik məlumatı yazınca ona görə heç bir xidmətdən istifadə etmək lazımdır, heç kimə pul vermək lazımdır. Təəssüflər ki, bəzi insanlar, bəzi qruplar bu Green Card lotereyasına sui-istifadə edərək kiməsə anketləri doldurub və sonra uduş haqqında məlumatı verməyib və yaxud da pula, böyük məbləq pula satırlar. Bu qanunsuzdur. Amerikanın daxilində ona qarşı Amerika hökumət tərəfindən, qanunvericilik orqanları tərəfindən əməliyyatlar aparılır. Amma Amerikanın xaricində təəssüf ki, heç bir şey etmək olmaz. Mən bir neçə dəfə Dövlət Departamentində bu məsələni qaldırmışam. Amma deyimlər ki, bizim xarici ölkədə bunu eləyən adamlara, eləyən qruplara gücümüz, yurisdiksiyamız çatmır. Müraciətlər edildikdən sonra hansı müddət gözləmək lazımdır və bu müddət ərzində nə etmək lazımdır? Müraciət edəndən sonra heç bir şey etmək lazımdır. Sadəcə müraciət edəndə təsdiq nömrəsi verilir. O təsdiq nömrəsini çox vacibdir, çox mühümdür ki, müraciət edən, əgər hətta kiminsə xidmətindən istifadə elədilərsə, mütləq o təsdiq nömrəsini, confirmation number-ı tələb etməlidirlər. Çünki yalnız o təsdiq nömrəsi olarkən adam öz nəticəsini görə bilər ki, udub ya udmayıb. Adətən təxminən 7 ay çəkir, yəni 6-7 ay. May aylarında başlayırlar dərc etməyə ki, kimlər udub, kimlər udmayıb. Onu da həmin ki, kim dedim ki, o təsdiq nömrəsindən gərək müraciətçi geçsin özü web sayta Dövlət Departamentinin və onu da bildirmək istəyirəm ki, saxta web saytlar da var. Ona görə DV Lottery yazılır, DV hərfi. Onu yazanda ilk çıxır Dövlət Departamentin. Başqa saytlar, Green Card Lotereya saytı ya cürbədür saytlar var, saxtadır, orada yox.
Bəs o DiviLottery saytında təxminən mayın 1-dən, gələnli mayın 1-dən çıxır nəticələr, çıxmır. Yəni o təsdiq nömrəsini ora yazıb yoxlaya bilər müraciət edən ki, udub ya yox. Bu təsdiq nömrəsini alan insanlar sonra hansı addımlar atmalıdır? Nə etməlidirlər? Əgər udubsa lotariyanı, əgər nəticədə qazanıbsa lotariyanı udubsa, ondan sonra o həmin elə saytda instruksiyalar çıxır. Yəni instruksiya çıxır ki, nə etməlidir, hansı addımlar atmalıdır. Yəni addımlar sadədir. İmigrant viza üçün gərək internetdə anketlər doldurulsun və konsulluğa onlar intervyuya çağırılacaq. Yəni o proses, gözləmək prosesi uduşdan sonra biraz çox çəkir. Bəzən olur 7 ay, 1 ilə qədər ola bilər proses çəksin ki, bu uduşdan sonra nəticə, yəni bu anketləri doldurub green kartı almaq üçün. İsmail bəy, təbii ki, belə bir sual da həmişə verilir ki, bu lotariyanın məqsədi nədir? Bu lotariyanın məqsədi odur ki, Amerika imigrantlar ölkəsidir. Yəni, Amerikanın əsasını qoyanlar da imigrantlardır, Amerikanı quranlar da imigrantlardır. Və belə bir ədalətsizlik deyirlər odur ki, keçmişdə bura gələn adam avtomatik burada vətəndaş ola bilərdi. Yəni, oturub gəmi ilə gəlib, daxil olub Amerikaya heç bir lotariya udmadan, heç bir özünün sübut göstərmədən ki, bu adamın nəsə qeyri-adi bacarıqları var ya milyon dollar investisiya etmədən yanıda bilər. Amma indi o qanunlar var ki, məhdudiyyət qoyur ki, nəyə əsas gərək olsun Amerika imiqrasiya etmək üçün. Ona görə onun o Amerikanın o imiqrantlar ölkəsi ruhunu saxlamaq üçün, yəni Amerikanın hər bir insan üçün açıq olduğunu saxlamaq üçün bu lotariya ediblər. Yəni əlbəttə Amerika dövləti bütün dünyadan imigrantlara bu dəqiqə heç bir əsassız qapını aça bilməz. Yəni, xaos bir yaranar. Amma simvolik olaraq çalışırlar, bəs hər bir insan hiss etsin ki, şansı var ki, Amerikaya gəlib Amerikada qala bilsin. Yəni, dünyanın arasında yaşadığına baxmayaraq, nə etdiyinə baxmayaraq, kim olduğuna baxmayaraq, nə imkanlar olduğuna baxmayaraq, belə imkanı olsun ki, şansı olsun ki, Amerikaya gəlməyə. Və ona görə də adı diversity vizadır. Diversity fərqlilikdir. Yəni, çalışırlar ki, diversify etsinlər. Yəni, Amerikaya gələnlər yalnız alimlər, investorlar olmasın. Yəni, hər bir adamın diversity imkanı olsun ki, gələ bilsin Amerikaya. Və təbii ki, onda sual yaranır. Bir tərəfdən bu, dövlət tərəfindən keçirilən bir proqramdır. Amma digər tərəfdən lotereya yolu, lotereya vasitəsilə keçirilir. Bu insanların bəxti gətirir, yoxsa hansısa bir xüsusi seçim yolu var? Xüsusi seçim yolu yoxdur. Çox yaxşı sualdır. Çünki bu barədə çox dedikodular var ki, bəs Amerikada bəlkə də seçim eləyirlər, baxırlar kimdir odan. Yox, tamamilə yox. Yəni, bunu kompüter sistemidir. Elə bir şey olsaydı, orada bir seçim olsaydı, onun üstü açılardı. Yəni, illərdir bu proqram gedir. Və hətta mən sizə onu deyim ki, il bundan əvvəl o kompüter proqramında bir səhv olmuşdu. Ona görə proqramı ləğv edib yenidən böyük xaos yaranmışdı dövlət departamentindəki o kompüter proqramında tam bəxtə-bəxtli olmayıb bir problem çıxmışdı. Yəni, sistemdə qliç olmuşdu. Ona görə onun üstü çıxdı, yəni dövlət departamentinə qarşı yəni, çox böyük təzyiqlər oldu ki, bu proqram. Yəni, ona nəyə görə deyirəm, yəni, təmiz yəni, bəxtə-bəxtli, yəni elə bir seçim yolu yoxdur, heç bir... Ayrı bir burada fikir yoxdur. Yəni, yalnız bəxtə bəxtləndir. Çox sağ ol, İsmail bəy. Təşəkkür edirəm müsahibəyə görə. Çox sağ olun, dəvət etdiyinizə. Çox sağ olun.